İslamda pirlərə, qəbirlərə gedib kömək istəmək günahdır, şirkdir deyənlərə müraciət eləyirəm. Yaxşı olmazmı ki, hər kəs öz sahəsində danışsın? Əgər bir insan İslam elmlərini oxumayıbsa, bu barədə fikir bildirməyi onun xətaya yol verməyinə səbəb olacaqdır. Dəlilim isə Qurani-Kərimin ayəsidir. İsra surəsinin 36-cı ayəsində Allah buyurur ki: Əuzu billahi minəşşeytanirracim və la təqfu ma leysə ləkə bihi ilm. O şeyin ki barəsində elmin yoxdur, onun ardınca getmə. Niyə əzizlər? Çünki insan bilmədiyi bir şeydən danışarsa, xətaya yol verər. Və bunu da deyim ki, bu Şiəliyə qarşı böyük bir böhtandır ki, güya Şiələr pirlərə, imamların qəbrinə və yaxud da hansısa qəbirlərə ibadət eləyirlər. İbadət yalnız aləmlərin Rəbbi olan Allah üçündür. Dua ibadətin özəyidir və Allahdan başqa heç kəsə dua etmək olmaz. Və bu Şiənin inancıdır. Bəs imamların ziyarətində, pirlərdə edilən nədir? Orada da yenə Allaha dua edilir. Sadəcə olaraq deyilir ki, ey gözəl Allah, ey aləmlərin Rəbbi, bu qəbirlərdə olan mömin şəxslərin sənin yanında hörməti var. Onların üzünün suyu hörmətinə, sənin yanında olan dəyərləri hörmətinə bizim duamızı qəbul elə. Yenə də dua Allah üçün olur. Və bunu da deyim ki, axı sizə sual versələr ki, tövhidin minimum dərəcəsi nədir? Siz bilirəm ki, bunun cavabını verə bilməyəcəksiniz. Uluhiyyətdə tövhid nədir? Sualının cavabını bilmirsinizsə, Şiəni şirkdə ittiham eləyə bilməzsiniz. Hətta mənasını bilsəz belə, Şiənin bu barədə nəzəri nədir bilmirsinizsə, yenə də ittiham eləyə bilməzsiniz. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu.